dostlarsa bazı xeyir olsun. Yayın son günler yaxınlaşır. Eləcə də mənim məzuniyyətim bitmək üzrədir. Ona görə bir yerdə qalan 3-4 günü sizə dəyərləndirim. Qrup yoldaşı Maksimal yaşayır Səbuyu. Onunla danışdıq. Sağ olsun, dedik gəl sənə qonaq edeyim. Aksafaya gedirəm inşallah. İndi orada rastıma çıxan, gördüyüm maraqlı yerləri, tarixi abidələri, mən təbiətini çəkib göstərəcəm sizə. Avtomağazala gəlmişkən dəyərli dostumuz var, qrup yoldaşımız Sami Səhərli. Avtomağazalın mətbuat katibi. Həm onun vəzifəsinin xeyirli uğurlu olsun deyək, həm də ki çoxdan görmürüm Sami, Sami ilə görüşək. Çoxdan sənlə görüşmürdük qardaş. İşin də xeyirli uğurlu olsun. Təşəkkür edirəm. Daha yüksək vəzifələrə, daha yüksək mənətlə arzu edirəm sənə, layiq sənlə. Sən də Aksada gedirəm. Sən bunu gedirəm. Bizim avtobusla daha təhlükəsiz şəkildə səfər edəsiniz. Biz bizi almışız, sənə köməkdə sahəsində. Heç sən, gedək avtobusun yola sal məni, Allah kömək olsun. Sağ salamlar. Əsas o, biz hamı buradasan, hər şey rahat olacaq. İnşallah. Qaydın, avtobusun biz olar. Biletimiz hazırdır, 9.45-də. Hardasa 2 saat olar. Çox rahat. Biletimizi aldıq. 11 manat. Hətta 10 manat 90 metri geri Aksafaya. Kürdəmir tərəfdə yemeği saldı verdi. Yenə dönər aldıq. Görək Kürdəmir dönərdə necə olur. Yib yolunu davam edir. Avtobusdakı maşallah çox qəşəng var. Kondisyonları hətta o soyulur ki, kondisyonları məcbur söndürmüşəm. Yolsuzluğumuz yaxşıdır. Yarım saatimiz bitdi, Kürdəmirdə yemeği saatıydı. Yola davam. Yolumuz Bakı Rəzab Kırmızı Köprü. Gözləyək dostumuz Səbuhu gəlsin. Ay, səni belə xoş gördük, müəllim. Malanıq, nə dərsən, xoş gəlsin. Səbuhu dostumuz axır gəl çıxdı, bax, nə yoxsa necə çoxdu? Ay, o, onlar tamam. Şeyləndirəcəksən. Sən işindən yaramazsın. Ağam, dedim gəlmişsən. Həm xatirəyə həkk edir, bunu həm Aksavanın gəzməli yerlərini, görməli yerlərini də. İndi bu 460-da çəkilişlədir. Bəli, çəkilir. İmkan verir bir rahat bir sözümüzü deyək. Səfərov, Samirin sənə çoxlu salamın var. Sağ olun. Gələndə avtomağazadan gəldim. Gördün? Sağ olsun. Hə, düzgoş elədi. Rahat bilet aldım avtobusdan. Gəşən kansını. Mən sadə dedim. Allah keçdi. Hə, ən rahat elə avtobus imişəm bundan. Samir sağ olsun. Təşkil edər şeyi. Yüksək səviyyədə gəldi çıxdı bura. Gedək dostumuzla götürək Nagif müəllim. Gedək. O da bizim dostumuzdur, yaxın qardaşdır. Bax, indi getdiyimiz kənd. Aha. Kəsəmən kəndlərdə dostumuzu götürdüyümüz kənd. Aha. Deməli,
İndi Burgun qəsəbəsidir. Səmal Burgun adına yəqin. Bəli, Səmal Burgun adına verilib Burgun qəsəbəsidir. Əvvəllər ona olubdur Green Hill. Green Hill. Naşıntalar, hə. Almanlar yaşayırdı. Almanlar. Almanlar həmin yerə gedirdi. Kənddə, hə. Almanların tikintisi olan qalıb. Kilsə yoxdur. Qalanlar, yox, kilsə yoxdur. Bu balada kənd olubdur. Həmin bu kənd əvvəl Almanlar yaşayırdı kənddə. Asorlar yaşayırdı. Yolu hara gedir? Nə gedir buradan? Deməli bu qatar yolu Bakı. Ha, Bakıya gedən. Bakıya gedən, ha, burdan həm Gürcüstana gedən bir qatar yolu. Bizim əsas qatar yolumuz burdan. Burdan həm Gürcüstana gedir. Qazağa Gürcüstana. Böyükəsik. O Alman qəbristanlığı adı var. Aynen göstərək. Uzaqlandı. Və bura, oran kəndin mərkəzi küçəsi olubdur. Hiss oldum, evvel baxan kimi hiss olmuş. Ha, bizim qalan... bizim institutun çayxanasını oxuyur, hə? Sən oraya. Vaxtın kim bəzi? Ondandır da. Klubları olubdur bura, kino teatrı olub, görürsən. Həmin vaxtdan qalıb, hə? Hə, vaxtdan qalma kino teatrı. Elə böyük kənd olmur, dayandı. Ama sərgər, kənd çox sərgər. Kampak, hə. Salam. Bak, kənd çox çox sərgər. Sağdakı da kəmək kapı da. Çağır zavadıdır. Hə, hə. Bu da bir faaliyyət deyil, o vaxtından çağırılır. Almanlar. Kişə boyu. Neçənci ildə bura fəaliyyət göstərib Çağız Avadı kimi? Neçənci ildə kimi? Onlar isə 90-lara kimi fəaliyyət göstərib. 90-lara kimi? Onlar bizimkilər işlədə belə çıxıb lan, hə? Hə, sonra bizimkilər. Hmm. Sonra bura Sovet hökumətinin vaxtında da Çağız Avadı kimi fəaliyyət göstərib. Mənim ələnə olub da bura, davam etdirmək olardı da. Küçələrin hamısı fikir verirsən, 2 metrlik qıraqda hamısında 8, 8-dən sonra var. Şəkanlara qaldı. Burğun qəsəbəsinin köhnə qəbristanlığına gəldi. Burada Xristiyan qəbirləri əsasən yer alır. Almanlar, çoxsuz da Almanların qəbirləridir. İndi öyrəndim ki, bu qəsəbənin köhnə adı olub Greenfield qəsəbəsi. Bu Greenfield sözü yəqin nəsə deyir də sizə. Məşhur Bəxt Üzüyü filmində var, o aforizm. Mən uşaq olanda mən üçün bığ bıraxırdım. Greenfield stansiyasında armud satırdım. Greenfield stansiyası, bu həmin qəsəbədən gəlir söhbət. Həmin stansiya burada yerləşir. Səbuyu, burada əsasən hamısı Almanlardır, yoxsa müsəlman qəbirlər də var? Xristiyan qəbirlər. Xristiyan və? Almanlar da var, Asurlardan da olanlar. Al, nə boyu hörümçəkdir bu? Bu boyu hörümçək. Hörümçək tor qrup burada, buradan kesmiyor. Ha, bu Alman qəbirlər. Gəlirəm, bir deyim. Yazılar da qaldı, nevzi aqtınaqdır. Baxın oradan. Christian Rossmann. Yaxşı, bu Alman qəbirdir. Bu dizayn, dizaynın bildiyi belədir. Bəs bu? Bu daha köhnə tikili oxşuyur. Bu da üzüm tənəkdir, üzüm. Bu bir sənlədir. Deməli, həmin o dildə şərab zavodu olub orada. Bəlkə də orada işləyənlərin məzarlarıdır ki... Bizimkiliyinlə məşğul olan adamlar olublar. Yəni, o vaxtdan da... Başdaşlarında da həkk olunur ki... Üzümlər, tənəklər. Bu aramızda Alman qəbirləridir, hə? Bu yəqin sınıb düşüb burdan. Hə, qadına bax, kim deyirsən? Rudolf
Rudolf Pfeiffer. Neçinci illər? 1995. 1923. 20 çox şey. Demək 30-cu illərdən qabaq yaşayır var burada. 30-cu illərə kimi. Ruhe Sanft. Bu da bir şey yox, siz ruhuna salavatı yazsın oxuyur. Ruhe San. Sanetti, Sanftı nədir? Bu yəqin budur. Sınıf düşür. Ruhe Sanft. Kaç olmuşsun bu? Frans Reitenbach. 1923-cü il. Ruhe Sanft. Və 1936-dır bura. 36-da. Otto Baumeister. 30 martdır. 2 nəfərin gəldi. 2 nəfər bura bax. Görürsən bu dəmiri? Nəsə olub burada? Oğruyublar. Yəqin ki dəmir olub burada, dəmir olub. Bu da 4 dənə şeydir. Bu da hamısının da 4-dür. 4-dən başqa ortada nəsə olub burada? Oğruyublar yəqin. Dəmir olub, nə olub? French Zeppelins. 30. Mərmə, o vaxtı mərmərdir, fikirəsən. Bir bazı əl gəzir, buna keyfiyyətin qalb üstündə. Lili Mikhailovna. 1930-1919. Pamet Atsiyi. Golan. Şevoviç. Golan. Bunlar Rus oxşan bunlar, Golan. Bunlar Asorlar. Asorlar, Şamon. Asorlar nə? Şamon adı, Yahudi adını oxşayır. Şamon. Onlar dediklərindən görə Asuryalılardır da. Onların nəslindən. Qıraq Kəsəmən kəndindəyik. Yolun kənarında olan qədim qəbirstanlıq diqqətimi çəkdi. Məlum oldu ki, məşhur filmlərimizdən biri 7 oğlu İstərəmin o qəbirstanlıq səhnəsində o döyüş səhnəsi var. Qəbirlərin dalından çıxırlar. O səhnə bu qəbirstanlıqda çəkilib. Həmin qəbirlərdir. Sən yarasa kimi dəlmədəşiyə soxulublar. Qıraq Kəsəmən kəndində belə bir abidə də var. Sovet dövründən qalan abidədir. 41-45-də həlak olanların xatirəsinə həsr olmuş abidədir. Sovet əskəri, tankist, bu da matrosdur, dəniz qüvvələri. Sağ ol qardaş, çox sağ ol. Deməli, Kəsəmən Qıraq Kəsəməndir bura. Səhərin Qıraq Kəsəmən kəndi. Qıraq Kəsəmən kəndində gəldik. Burada bir abidə var idi. Abidə var, bəli. Arzum idi buranı ziyarət edin. Deməli, qardaşdan yolun yerini soruşdu ki, abidə harada yerləşir. Dedi ki, mən fəxr edirəm ki, Bakıdan gəlib burada yerlə maraqlanan var. Ağamın, gəlin sizi göstərin. Biz harada indi?
Biz Aksavurun Qıraş Səməd kəndində ağamın evinin ziyarət içində ağam alıyıq. Adını deyək ki, aydın olsun. İsrafil ağamın evindəyik. İsrafil ağanın evində. İsrafil ağa kim olub kənd üçün? İsrafil ağa, Rahmet ağa, Rahmet ağa, kişilər müharibədə olanda ağam evini hamı sübutla baxsın ki, evini düşüşə təkdirib ki, yəni Ləçəndik pristav gəlib burada vergi ala bilməz kəsəməndən, kənd zəhmatından. Ağa özü ziyar, qaçaq olubdur, ağa olubdur, kəndin ağası olubdur. Kasıva, fağra, kömək elif, yetmək esirə öz evində burada titirib ki, yəni ay kəsəmən milləti, mən buradayam. Heç kim, heç kimlə qorxmaz. Narahat olmayın, gözümün üzərinizə dəmdir. Problem ola bilməz. Bir dənə şey eşitmişəm, deyir ki, deməli, ağa kəndin cəmaatının nə borcu var imiş, vergisini hamısı verilmiş, amma bir dənə şey xahiş edilmiş ki, mehriban olun bir yüzdən deyilmiş. Bəli. Bir də ki, Ləçəndik pristav istəyiri vaxtında o bozu, gördüyünüz bozu, dərar əyilə bilməzdi. Ağa öz atla gedər ki, borcunuz nə idi, mən deyirəm. Kəndi borcu. Bir şey eşitmişəm ki, İsrafil ağa qaçaq kəndindən qardaşı, yaxın dostu olur. Süd qardaşı olublar. Və sonradan düşmənə çevirirlər. O nə məsələdir? Nə məsələ deyil. Rəvayətlər, nə rəvayətlər? Onlar süd qardaşı olublar bunlar. İsrafil ağa gəlir bura, qaçaq kələm. İsrafil ağanın evinə. İsrafil ağa burada yatanda gəlib onun yastığına da mərim güllə qoyub. Güllə qoyub. Güllə. Ağa çölə çıxıbdı. Çıxanda deyib, ay Kərəm. Anan ölsün, ay Kərəm. Gülün hardasan bu soyuqda. Kərəm gülləni qor gedir. İsrafil çölə çıxır, İsrafil ağa. Deyib, ay Kərəm, görürəm bu soyuqda hardasan sən. Nə qarıysan bu soyuqda? Düşmən də olsa, amma narahat olmaz. Nigarın qalıb ki, bu soyuqdur. Bax belə. Kəsəmənin tarixi çox. Deməli, kənd yeri aşağı oldu, hə? Aşağı hissə. Bəli. Bax, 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 bax. Bu gördüyünüz yer, müəllim. Hamısı tarixdir. Millət burada yaşayıb. Ana, babalarımız, amma hamısı. Gözəl yer olub, İsrafil ağanın. Gözəl yer. Ağamın yeri yuxarıda olub. Özü qora çıxdırıb ki. Buradan bütün kəndi izləyirmiş. İzləyirmiş, baxırmış. Deməli, bütün bu sahələr hamısı, əvvəl köhnə qıraq kəsəmən kəndi burada yerləşib. Bəli, bəli. Və səbəb nə olub ki, kəndin yeri dəyişib ki, aşağı... Küləyə görə. Su daşmağına görə, küləyə görə. Hə, daşqınlara səbəb olub. Daşqınlara səbəb olub. Orada qalıntılar var, dağıntılar. O məsciddir, o məsciddir, o da qüllə olmuş, qülləmiz oldu. O məscid olubdur. Kənd camaatı məsciddə namaz qılırmış o vaxt. Gecə evin içində baxaq da olar. Gedək. Ağamın evi xəmir südlən yoğulub bir evin. Südlən? Bəli. Deyir, mən eşitdim, bura sementdən istifadə olmur, deyir. Ancaq yumurta ilə, xəmirlə nəsə belə. Yumurta, süd, xəmir, pis yox. Keramikalar indiyə kimi qalıb, hə? O həmin qırıntılardır. Bura ağ ev olubdur. Ya, ağanın oturduğu yerə gecəkdə, gəlmişəm bura qədər. Göstərim onu oturduğu yeri sizə biz. Ya Allah. Bak, bak, şəxsən ağamı kravatı burada olur. Bu peç yeri peç, olan. Pəncərə görə kvadrat bulaq üçün. Tez hava, qaçmaq hava. Üçün. Hə, düşməndə gələndə... Düşməndən qaçmaq üçün. Borusu olub bura, peçi olub. Həvvə xanım yoldaşı olub onun. Sizə çox minnətdaram, gəlib təhsildə görə. Sağ ol, qardaş, borcumuz yol gəlmiş isə belə yerləri görməliyik biz. Yəni ki, bura Aksavar oyunu Qıraş Səməd kəndinin ağamızın fəxridir. Otağın da biri bura olub. O. Hamısında peç yeri var. Hə, bura qonaq otağı olubdur onun şəxsi. Eşdiyimə görə... Bu taxtalar gözü o vaxtdan qalan taxtalar. O vaxtdan taxtalar, heç sinirləri durmur, hə, o vaxtdan öz taxtalar. Ayda. Ağa yaşayıb 19-cu əsrin sonları deyəcəm, 1800-ci illərdir. Burada yəqin heyvan atlar da bura bağlıymış yəqin ki. Bura həyat olub da. Bir evin arxa tərəfidir, nə bura? Bura evin qabaq, arxa tərəfi, ay sağ ol. Kəsəməndir elim mənim, deməsəm quruyar dilim. Mən deyirəm, siz də bilin, keçirik devran kəsəmən. Könlüm o yerlərin sorağındadır. Ürəyin tırpınır, bəlkə sənin də. Poylu Kür çayının qırağındadır, üsyanı meşədir kəsəmənin də. Can qardaş, ürəyin doldu sənin. Tapmamışam ədaləti, gədəcilə qocalmışam. Ağırlara, əzaflara, gözlərcilə qocalmışam. İttiləlim, ittizərim, güvənməkdir, dərdi sərim. Göz yaşım gözlərimdən, sizə qocalmışam. Deməli,
təpədən baxdıq, İsrafil ağanın evi yerləşdiyi ərazidən baxdıq aşağı, kəndin sahəsində, kəndin ərazisində düşmüşük, Köhnə Kəsəmən kəndin ərazisindəyik. İsrafil ağanın evi buradan çox möhtəşəm görsənir. Deməli, ağa çıxıb oradan, təpədən, evinin yanından kəndi belə seyr eləyərmiş. Əslində, kənd cəmatının, kəndin əmin-amanlığı cünmüş ki, hündürdə seçib evini ki, hər şeyə nəzarət edə bilsin. Bu da Kəsəmən, Köhnə Kəsəmən kəndinin məscidi olub. Məsciddən hal-hazır ki, vəziyyət, qalıntılar bulardı. Deməli, bu köhnə məscid bu olub, nə deyirsən, Arış? Bəli, bəli, bura köhnə məscid, Kəsəməni məscid olubdur. Aha. Ağam titirir bunu, Sirafil ağa. Sirafil ağa. Bəli, Sirafil ağa. Yəni, içində baxır. Sirafil ağa hər dəqiqə atı burada dayananda, ağamın atı burada dayananda, kənd cəmatı namaza gələrmiş, dinə gələrmiş, nə tər gələrmiş, bura bütün kənd olubdur. Atam, babam, analarımız hamısı burada əmələ gəlibdir. Neçənci ilə qədər yaşayış olub burada, kənd evlər olub yəni? 76-cı ilə kimi. 76-cı ilə kimi yaşayış olub burada? Bəli, yaşayış olubdur. Ağamın atı burada dayananda, Sirafil ağamın atı. Aha. Hamı namaza gələrmiş. Niyə? Meçidə namaza gələrmiş. Yəni ağa namaz qılır. Ağa namaz qılır, namaza gələrmiş. Qədimi meçiddir. Hamı dinə imana gələrmiş, dinlə məşğullarmış, girərmiş. Xudmalı məçid olub, amma qəşəng məçid olub. Qırmızı kərpiclərlə. Bəli. Maraqlı bu kərpiclər yerli istehsal olub. Yəni burada çıxıb. Bəli, yerli. Aksava daşlarıdır bunlar. Bəli, bəli, yerlidi kərpiclər, yerlidi gözəl, qədimdir. Keyfiyyətini arada itirməyib. Bir dənə də o mayaka baxaq, o mayaka. O da qülləmiz olub. Qüllə. Qüllə nə deməkdir? Yəni, kim dindən başı çıxarmışsa... Azana verilmiş orada. Sırf azan verilmiş orada. Hə, bu azan üçün tikilən qüllədir. Azan üçün çıxarmış, azan verilmiş, millət namaza gəlsin. Köhnə kəsəmən belə yaranıb. Bura köhnə kəndir. Aksava oyun, qıraş kəsəmənə köhnə kəndir. Yer qəşəng düzənliyidir. Ağamın çoxası, məsələn, gözətçi olub burada. Ağa, kəndə girən var, buradan görürüm kəndə. Bir də buradan çıxılıb azam verilir. Kənd cəmatı namaza gəlsin. Qüllə onun üçün yaranıbdır. Kəndlə çıxılırmış ki, aha. Sirafil ağaya məlumat verir. Ağa, kəndə girən var. Ya namaz vaxtı 12. Oradan izləyirmişlər. Dindən adam çıxarmış da azan verərmiş. Aha. Azan verərmiş. Bütün millət namaza yığılarmış meçidə. Ha. Çox sağ ol, qardaş. Hər şeyə görə çox sağ ol. Yaxşı izahat verdin. Eşq olsun. Bura mənim qədim kəndimdir, tariximdir, Kəsəmənimdir. Elimdir, obamdır. Bu tarixi mən itirsəm ölərəm, ürəyim yatar. Allah sənə var eləsin. Yəni mənim ağamın məkanı bura. Adın necə oldu sənin qardaşın? Adil. Adil, şad oldum sənin tanış olmağa. Allah zəkir oldu. Ehtiyadan düş gəlindi. Ümumiləşdirilmiş qəhrəman Sabit əskərinin obrazı. Deyilənə görə bura Qori Semiyanəsinin Qazaxdakı filialı kimi olur, nəsə belə bir şey. Marağımı çəkdi, orada bir bina, tarixi bina, kilisə olub. Aksafanın mərkəzində İcra Hakimiyyətinin yanında gözəl bir park var. Adı dillər əzbəri olan Göyəcən dağına yaxınlaşırıq. Dağ Kəsəmən kəndinə gəldik. Belə bir tarixi məscid var. Mən bu su qazla bərabər çıxır, hə? Başın donacaq. Keçəl olmağımız üçün məhvabıdır.